Ötən gün dünyasını dəyişən müğənni Rəhim Rəhimlinin son mənzilə yola salanlar arasında xalq artisti Aygün Kazımova və müğənni Elnur Məmmədov da yer alıb. Sənətçilər dəfindən sonra küçədə bir-biri ilə qarşılaşan zaman Elnur Aygünü qucaqlayaraq "O qədər pis olmuşam ki, bura çatanda gördüm, yaxına keçə bilmirəm" deyib. Aygün isə "bir-birimizin qədrini bilək" deyərək sənət camiyəsinə səslənib. Məlumat üçün xatırladaq ki, müğənni Rəhim Rəhimli ötən gün qəfil ürək tutmadan həyatını itirib.